Belə. Sizə sual gəlib bir dinləyicimizdən. Salamlayıram qonağınızı da. Öyrənmək istəyərdim. Bahalı tədris mərkəzi həmişə keyfiyyət deməkdir? Bahalı tədris mərkəzi mən elə düşünmürəm. Mənim zənnimcə yaxşı keyfiyyətli tədris mərkəzi təlimçidən asılıdır. Yəni təlimçi həqiqətən də dərsin keyfiyyətini, yəni faydalılıq əmsalı deyə bir deyim var. Əgər dərsin kəmiyyət ölçüsü çox yaxşıdırsa, çox yaxşı keçirsə dərsi, ola bilər ki, o aylığı 30 manatlıq bir kursda ola bilər. Amma bəzi kurslar var ki, aylığı 100 manatdır. Yəni mən sizə basit örnək göstərirəm. Orada dərs o qədər keyfiyyətli keçirilmir. Mən düşüncəmdə keyfiyyətli tədris yeri üçün məncə müəllim araşdırılmalıdır, təlimçi araşdırılmalıdır. Təlimçinin keçmiş tələbələri araşdırmalıdır ki, o keçmiş tələbələrdə hansı faydanı yaradıb. Təbii ki, bu universitet qazanmaqla mən bunu müqayisə etmirəm. Çünki ola bilər savadlı bir şagird ola bilər, həyəcanlanıb və sair hallardan aşağı nəticədə yazıb. Amma o tələbəni dinləndirdiyin zaman, şagirdi dinləndirdiyin zaman o həqiqətən nə öyrənib o təlimçidən? Yaxşı, faydalı məlumatla mı əldə edib? Yəni buna əsasən biz təlimçinin düşünürük ki, faydalı iş əmsalını ölçə bilərik və ona uyğun gedə bilərik. Bir də həmişə deyirlər ki, yaxşı müəllimi tapmaq biraz çətindir. Bəli. Razısınız bu fikrinə? Məncə çətin deyəndə ki, o biraz qarşılaşma, təsadüf məsələsidir deyə düşünürəm. Amma əslində ciddi araşdırılsa, həqiqətən də ciddi surətdə siz istənilən bir proses olsun, istəyir təlimçi axtarma, istəyir başqa bir situasiya, ciddi axtarış zamanı düşünürəm ki,